yeni sülh sazişinin paraflanması prosesi də baş tuta bilər. İndi mən özüm özümə sual verirəm. Əgər bu proseslər xeyli irəliyirsə, xeyli qabağa gedirsə, təkrarən Moskvanın pişvazına getməyin bir əhəmiyyəti qalır. Moskva proseslərə hansı qatqılar olacaq? Nələrə əlavə edəcək? İndiyə qədər də bir tövbəsi olmayıb. Heç bir tövbəsi olmayıb. Üstəlik də gəlin bu məsələnin bu tərəfindən danışaq. Moskva, Washington və Avropa Birliyi Moskvanı Cənubi Qafqazdan vurub çıxartmaq istəyir. Qovurlar. Bunu artıq açıq formada ifadə etmirlər. Məsələn, tutalım ki, sülh yaratma prosesi üçün Washingtonda bir həftəlik vaxt müəyyən edilir və bu bir həftəlik vaxt ciddi nəzarət altına alır, alınır. Ki, hər hansı bir kənar müdaxilə, kənar belə nüfuz etmələr olmasın. İndi bu onu göstərir ki, artıq Washington əvvəlki kimi belə belə deyək də saymaz yana, ondan sonra və yaxud da ki, iltifat xatirinə hərəkətlər etməyəcək. O, özünün strateji maraqları çərçivəsindən, prizmasından baxaraq bu bölgədə sülh yaratma prosesini qətiləşdirməyə çalışacaq, ciddi siyasi iradə ortaya qoyacaq və o prosesdə də, bax, məsələn, Ermənistanın, Qarabağın dağlıq hissəsindəki ermənilərin hüquqları, o hüquqlara beynəlxalq nəzarət, təhlükəsizlik konsepsiyasının sülh müqaviləsində əksini tapması və s. Mən zənnimcə sülh müqaviləsində Qarabağla bağlı müddəalar olmamalıdır və yaxud da ki, olmayacaq. Çünki Qarabağ Azərbaycanın daxili işi kimi hələlik qəbul olunur. Amma düzdür, orada insan haqları, ondan sonrasına təhlükəsizlik məsələləri BMT çərçivəsində, tutalım ki, Avropa Birliyi çərçivəsində mövsümü olaraq monitoringi keçirilə bilər.